Allah hiçbir ananı evladıyla imtihan eləməsin. Onun həsrətindəydik. Necə bizi sevindirirlər, onlar da sevinsin. Bugün onların bəlkə də ən böyük arzuları reallaşdı. İllərini dəmir barmaqlıqlar və tikanlı məftillər arxasında keçirən doğmaları azadlığa buraxılır. Dövlət başçısının imzaladığı məhkum edilmiş bir sıra şəxslərlə bağlı əfsər əncamı icra olundu. Qeyd etməliyik ki, Prezident İlham Əliyevin imzaladığı sərəncam ümumiyyətlə 625 nəfərə şamil olunur ki, onlardan da 475 nəfər bugün azadlığa buraxıldı. Əlavə olaraq 98 məhkumun cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Ömürlük azadlıqda məhrum etmə cəzasına məhkum edilmiş 3 nəfərin cəzası isə 25 il müddəti azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənib. 2003-cü ildən ömürlük həbsdə məhkum edilmişəm. 18 il cəza çəkirəm. Yəni mən heç bir gəncə yəni bura düşməyi arzu etməzdim. Qeyd etməli ki, həbs sərəncamına düşən şəxslərin ailə vəziyyəti, onların şəxsiyyəti, törətdikləri cinayətin ağırlığı və cəza çəkmə müəssisəsində olduqları müddətdə davranış qaydaları xüsusilə nəzərə yetirilir. Kimisi evdə onu gözləyən övladını, kimisi ötən illərin çətinliyini, kimisi isə gələcək həyatında görəcəyi işləri düşünürdü. Həm nevi ustasıyam, həm elektrikli bazardan, hər halda böyük qurban olum Allah-u Teala köməkliyinlə işləyib aləmi dolandıracaq. Sözü gedən sərəncam son illərdə dövlət başçısı tərəfindən imzalanan ən böyük əfsər əncamlarından biridir. Bu onu göstərir ki, dövlət atdığı bu addımla öz vətəndaşına şans verir. Mənim nəvələrim bu əskərlikdən gəlib bu da əskərliyə hazırlaşır. 6 il 6 ay iş almışdı, avtoqazayla adam vurmuşdu maşınla. 3 il 6 aydır yatır. Allah prezidentimizdən razı olsun. 3 il qalmışdı, həbs olundu. Bugün çox xoşbəxtəm, inanın o qədər xoşbəxtəm ki, 1000 dəfə təşəkkür edirəm prezidentimə. Çox sağ olsun, yəni ki, bu humanistliyi ilə yəni ki, bizi sevindirdi. Prezidentə müraciət elədik, Mehriban xanıma müraciət elədik. Sağ olsunlar, Allah can sağlığı versin hamısına. Hamısına can sağlığı. Bu, dövlət başçısının vətəndaşlarına ilk azadlıq hədiyəsi deyil. Əziz Şuşa! Sən azadsan. Qarabağın azadlığı bu qəbildən olan hədiyələrin ən qiymətlisidir. Elə Azərbaycan əskərinin döyüşlərdə ələ keçirdiyi qənimətlərin məhz azadlıq meydanında nümayiş etdirilməsi də təsadüfi deyil. Misal üçün, bu uşaq artıq kiçik yaşlarından azadlığın qiymətini anlayaraq, atasını qarşılamağa Azərbaycan bayrağı ilə gəldi.